Salam mənim dəyərli izləyicilərim, dəyərli futbol sevərlər, ekrana yaxın oturun. Gündəmdə nələr var, nələr olduqca maraqlı xəbərlər sizləri gözləyir. Transfer xəbərləri və digər futbol xəbərlərlə sizin qarşınıza gəlmişik. İlk öncə anonsları sizin nəzərinizə çatdırım. Dəyərli dostlar, Qarabağ bu futbolçunu icarəyə verəcək. Belə bir iddia var. Hansı futbolçu haqqındadır bu barədə danışacağıq. Vacib futbolçulardan biridir. Andrey Lunyevin menedjeri Andrey Lunyevin Qarabağdan ayrılması ilə bağlı xəbərlərə münasibət bildirib. Eyni zamanda Qarabağdan da bu xəbər barəsində rəsmi məlumat almışıq. Onu da sizin nəzərinizə çatdıracaq. Rusiya mətbuatı nə yazır Andrey Lunyev barəsində? Onu da sizin nəzərinizə çatdıracaq. Şəhrüddin Məhəmmədəliyev Qarabağa mı qayıdır? Bax, bu suala da aydınlıq gətirəcək, dəyərli dostlar. Adana Dəmir Spordan nələr baş verir? Qarabağ komandası bu futbolçu üçün 850 min manatından keçməyə hazırdır. Artıq bu transferi reallaşdırmaq üçün masa üzərinə bu pul qoyulub. Bu barədə sizlərə məlumat verəcəyik. Qarabağı gözləyən 8 saatlik uçuş, Qarabağın səfər planı artıq məlumdur. UEFA ilin son rəsmi reyting siyasını açıqladı. Bizimkilər neçəncidir? Bu barədə də məlumat alacaqsınız. Eyni zamanda Qarabağın idman direktoru Əmrah Çəlikəldən maraqlı açıqlamalar var. Transferlər və Qarabağdan ayrılacaq futbolçularla bağlı. Neftçi Braziliyalı futbolçunu transfer edirmi? Eyni zamanda Neftçidən bugün bir bəyanat da var. Onu da sizin nəzərinizə çatdıracaq, dəyərli dostlar. Qalatasaray Fənərbahçe oyunu baş tutmadı. Oyun təxirə salındı. Super Kubokun final qarşılaşması niyə baş tutmadı? Bu barədə sizlərə məlumat verəcəyik. UEFA AFA-ya siqnallar göndərdi. Liqaya liqalarımız nəzarətə götürüldü. Azərbaycan çempionatında oyun alqı-satqısı ilə bağlı şübhələr var. Bu barədə sizlərə məlumatlar verəcəyik. Sizlər isə videonu bəyənin, şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutmağı unutmayın. Sona qədər izləyin, bir çox möhtəşəm xəbərlərdən xəbərdar olacaqsınız. İlk öncə sizlərin nəzərinizə çatdırmaq istəyirəm ki, Qarabağ komandası Redon Cicanı icarəyə verə bilər. Bu artıq Redon Cica bildiyiniz kimi Junior'un gəlişindən sonra əsas heyətdə yer tapa bilmir. Eyni zamanda Nəriman Axundzadə də yavaş-yavaş artıq komandada möhkəmlənməyə başlayıb. Redon Cica isə ən azı 6 ay Qarabağ komandasından onu icarəyə verməyi rica edib. Aldığımız məlumata görə, daha doğrusu Albaniya mətbuatının yazdığı məlumata görə, Tirana klubu ucumçunu icarəyə götürmək istəyir. Bu qeyd etdiyim kimi bu məlumatı deməli Albaniya mətbuatı yayıb. İnformasiyaya görə Cica bu mövsümün əvvəlində bir sıra həlledici qollara imza atsa da baş məşqçinin start heyətində yer almaqla bağlı etimadını qazana bilməyib. Həmçinin Azərbaycan klubunda çox oynamaq şansı qazanmayan 25 yaşlı forward Tirana'nın eyni adlı təmsilçisinə kömək edə biləcəyini bildirib. Qeyd edək ki, Redon Cica bu mövsüm Qarabağın heyətində 23 maçda 6 gol vurub 1 golun ötürməsini verib. Dəyərli dostlar, eyni zamanda qeyd etməliyim ki, Albaniya millisi Avro 2024-ün final mərhələsində vəsiqə qazanıb və Redon Cica orada çıxış etmək istəyir. Qarabağda kölgədə qaldığı üçün milli komandaya dəvət almayacağını düşünür və ona görə də ölkəsində, Tirana komandasında özünü yenidən doğrulub milli komandaya dəvət alması və Avro 2024-ün final mərhələsində çıxış etmək şansı əldə etməyi düşünür. Qarabağ komandası da Albaniya mətbuatının yazdığı məlumata görə Redon Cicanın icarəyə verilməsinə razılaşıb. Amma bir qədər sonra təbii ki, Qarabağ komandasından bu barədə də rəsmi məlumatı sizin nəzərinizə çatdıracaq. Bu arada mətbuatda xəbər yayılmışdı. Andrey Lunyev, Rostov və Rubin komandalarının diqqət mərkəzinə düşüb və bu komandalar Lunyevin transferi üçün əlindən gələni edirlər. Andrey Lunyevin menedjeri bu barədə məlumat verib deməli. Dəyərli dostlar, bir qədər sonra bu məlumatı sizin nəzərinizə çatdıracağım. Deməli, Andrey Lunyevin menedjeri bildirib ki, o Qarabağda xoşbəxtdir. Onun Qarabağla möhkəm bir müqaviləsi var. Hal-hazırda onun Qarabağı tərk etmə ehtimalını müzakirə etmək qeyri-etikdir. Rubin və digər klubların marağı barədə heç nə bilmirik. Yəqin bu xəbərlər kiməsə faydalıdır. Lunyevin Qarabağla etibarlı müqaviləsi var. Hazırda onun Qarabağı tərk etmək ehtimalını şərh etmək sadəcə olaraq qeyri-etikdir deyə deməli Andrey Lunyevin
meneceri bu barada belə məlumat verib. Deməli, Sport Express Rusiya nəşrinə bu barada məlumat verib. Qeyd edək ki, Qarabağın baş meneceri Asif Əskərov da eyni nəşrə, deməli, Rubin komandasından hər hansı bir müraciətin Qarabağa daxil olmadığını bildirib. Qeyd edək ki, 32 yaşlı qalkibir 2023-cü ilin yayında Qarabağa azad agent kimi keçib. Onun klubla hazırki müqaviləsi 2024-cü ilin yayına kimi nəzərdə tutulub. Hal-hazırda qapçının ümumi transfer dəyəri transfer market saytında 1 milyon avro göstərilir. Qeyd edim ki, Andrey Dunyevin müqavilə müddəti 2024-cü ilin yayında bitsə də Qarabağ daha bir il bu futbolçu ilə müqavilə müddətini uzatmaq hüququna malikdir. Təbii ki, hər iki tərəf razı olarsa. Təbii ki, Qarabağ Andrey Dunyevin indiki çıxışından razı olmaya bilməz. Olduqca möhtəşəm çıxış edir ki, bu barədə bir qədər danışacaq. Andrey Dunyev də dəyərli dostlar, mən düşünürəm ki, Rusiya klublarına keçməyəcək, çünki Avrokuboklarda iştirak etmək istəyir Andrey Dunyev, amma Rusiya klubları Avrokuboklara buraxılmır. Düşünürəm ki, Avropa klublarından ciddi bir təklif gəlməyincə Andrey Dunyev Qarabağda yoluna davam edəcək. Hətta mən düşünürəm ki, bu yay, növbəti yayda, yəni 2024-cü ilin yayında daha bir il müqavilə müddətini artıracaq Andrey Dunyev. Siz nə düşünürsünüz bu barədə? Fikirlərinizi yazın. Andrey Dunyev qalsın mı, getsin mi? Bu barədə fikirlərinizi yazın. Bu barədə deməli Rusiyanın Express Sport nəşri Andrey Dunyev haqqında qısa bir məqalə yazıb, onu sizin nəzərinizə çatdırım. Azərbaycan klubunda Dunyev güclü start oyunçusudur. Çempionatda adamların ən yaxın izləyicisi 10 xal Qarabağdan geri qalır. Qarabağ Avropa Liqasının qrup mərhələsində ikinci pillədə qərarlaşıb və bu nəticədə Andrey Dunyevin mühüm rolu olub. 32 yaşlı qalkibir 6 görüşün hamısında 535 dəqiqə deməli çıxış edib və bu ruslar arasında Avrokuboklarda ən yaxşı göstəricidir. Yəni rusiyalı futbolçular dünyanın başqa-başqa klublarında çıxış edirlər, xüsusilə Avropanın başqa-başqa klublarına çıxış edirlər və bütün bunların arasında Andrey Dunyev ən çox iştirak edən futbolçudur. O bu oyunlar ərzində 8 gol buraxıb 3 dəfə qapısını 3 oyunda qapısını tərtəmiz saxlayıb, heç bir gol buraxmayıb. Dunyev xilas edilən zərbələrin sayına görə Avropa Liqasının qrup mərhələsinin ilk üçlüyündə yer alıb. Yalnız Rakovdan Vladan Kovacovic, Aristan Vanada deməli Andrey Dunyevi geridə qoyub. Andrey bu il inamla çıxış edir, o artıq ikinci seçim deyil, ona güvənilən və dəyər verilən bir komandada çıxış edir. Qarşıda Avropa Liqasının playoff mərhələsi var. Dunyevin komandası Portuqaliyanın Braga komandası ilə qarşılaşacaq. Bir qədər sonra səfər planı barəsində də sizlərə məlumat verəcəyik. İndi, dəyərli dostlar, qapıçılardan söhbət düşmüşkən Şəhrüddinən də biraz danışaq. Qarabağın qapıçı Şəhrüddin Məhəmməd Əliyevin Adana Dəmirsporda maraqlı bir vəziyyətlə qarşılaşıb. Baxmayaraq ki, artıq 4 aydır Adana Dəmirsporun heyətində çıxış edir Şəhrüddin Məhəmməd Əliyev, amma maaş ala bilməyib hələ də. Ümumi müqaviləyə görə müəyyən qədər vəsait alıb ki, hələ ki, belə deyək, Şəhrüddin bununla dolanır Türkiyədə. Çox güman ki, komandada maliyyə sıxıntıları, güclü maliyyə sıxıntıları var və Şəhrüddin Məhəmməd Əliyevin də bu səbəbdən Qarabağa dönmək məsələsi yenidən gündəmə gəlib. Sizə Şəhrüddin Məhəmməd Əliyev yenidən Qarabağa dönməlidirmi? Siz bunu istəyirsinizmi? Bu barədə fikirlərinizi yazın. Şəhrüddin Qarabağa qayıtsın, yoxsa Şəhrüddinə ehtiyac yoxdur. Bu barədə fikirlərinizi mütləq qeyd edin. Dəyərli dostlar, bu arada onu da qeyd edim. Şəhrüddin Məhəmməd Əliyevin komandası Adana Dəmir Sporda daha bir ayrılıq baş tutub. Bu da maliyyə səbəblərindən bağlıdır. Çox güman ki, qarşılıqlı razılıq əsasında Yunus Bilhanda ilə müqavilə müddətinə xitam verilib. Belə dəyərli dostlar, indi keçək Qarabağın növbəti transfer xəbərinə, daha doğrusu transfer istəyi xəbərinə. Aleksey İsayevin, bilirsiniz neçə gündür bu barədə məlumat veririk. Qarabağ komandası bu futbolçunu transfer etmək istəyir. Artıq aldığımız məlumata görə Qarabağ komandası bu futbolçu üçün 850 min manatdan keçməyə hazırdır. Qeyd olunur ki, Qarabağ komandası bu futbolçu ilə 3 illik müqavilə bağlamaq istəyir. Futbolçu da Qarabağa keçməkdə istəklidir, artıq sabah rəhbərliyini bu barədə məlumatlandırıb 28 yaşlı orta saha oyunçusu.
Dəyərli dostlar, sizcə Alexey İsayev Qarabağ üçün faydalı olacaq mı inşallah bu transfer başlarsa? Bu barədə öz fikirlərinizi qeyd etməyi unutmayın. Növbəti xəbərə keçək. Qarabağ komandası bildiyiniz kimi Avropa Liqasının play-off mərhələsinə yüksəlib qrup ikincisi olaraq və burada Çempionlar Liqasının qrupunda üçüncü yer tutmuş Braga komandası ilə rəqib oldu. Püşkatma nəticəsində bu rəqib artıq bəlli oldu və dəyərli dostlar, Qarabağ komandası Portuqaliyaya nə vaxt gedəcək və səfər planı haqqında məlumatı sizin nəzərinizə çatdırım. Dəyərli dostlar, Qarabağ komandası 2 gün öncədən, yəni ayın 13-də Portuqaliyaya getmək fikrindədir. Fevral ayının 13-də Portuqaliyaya yola düşəcək. Qeydim ki, oyun ayın 15-də baş tutacaq. 8 saatlik uçuş nəzərdə tutulub. Playoffda zəif rəqib olmur. Burada hansısa bir münasib rəqib gözləmək yersizdir. Bilirəm ki, Braga şəhəri ilə Bakı arasında 8 saatlik uçuş var. Çox uzaq məsafədir. Amma biz ora getməyimiz kimi onlar da başa gələcəklər. Biz hamımız bir yerdə ən yaxşısını etməyə çalışacaq. Burada rəqibin kim olmasının fərqi yoxdur deyə Əmrah Çərikət Qarabağın idman direktoru bildirib. Bir daha bilməyənlər üçün də nəzərinizə çatdırım ki, deməli oyunlar fevral ayının 15-də və 22-sində başlayacaq. 22-si Bakıda keçirilən görüş Bakı vaxtı ilə saat 21:45-də oynanılacaq. UEFA rəsmən reyting siyahısını açıqladı. Qarabağ komandası və digər iki klubumuz bu siyahıda yer alıblar. Hansı komandalardır və neçənci yerlərdə qərarlaşıb bu barədə məlumatlar nəzərinizə çatdırım. Deməli, siyahıya 421 komanda yerləşdirilib. Reytingdə Çempionlar Liqasının son qalibi İngiltərə Manchester komandası, Manchester City komandası 141 xalla liderdir. 136 xalla Bavariya komandası ikinci, 123 xalla Real Madrid üçüncü pillədə qərarlaşıb. Son 5 mövsümün nəticələrinə əsasən hazırlanan reyting siyahısında Azərbaycandan 8 komanda yer alıb. Ən yüksək göstərici əvvəlki tək Qarabağa məxsusdur. Ağdam təmsilçisi 60-cı yerdə qərarlaşıb 31 xalla. Ümumilikdə UEFA reytingində Azərbaycan klublarının mövqeyi belədir. Qarabağ 60-cı yerdədir, Neftçi 145-ci yerdədir, Qəbələ 278-ci yerdədir, Sabah 317-ci yerdədir, Zirə 318-ci yerdədir, Sumqayıt 319, Şamaxı 319, yəni bu iki komanda 319-320-ci yerlər bölüşürlər və 321-ci yerdə Sabahi komandası yer olub. Avropa Liqasının play-off mərhələsində Qarabağın gələcək rəqibi olan Braga 41-ci pillədə qərarlaşır. O, Qarabağ komandasını 19 pillə geridə qoyur və onun reyting xalı 49-a bərabərdir. Bu maraqlı məlumatı sizin nəzərinizə çatdırdıq. Keçək növbəti xəbərə. Qarabağın idman direktoru Əmrah Çəlikəl Qarabağın futbolçularının ayrılacağı ilə bağlı fikirlərə münasibət bildirib. O bildirib ki, hal-hazırda futbolçular və onların menecerləri ilə birbaşa danışıqlar aparılır. Biz bu onlara danışıqlar aparmağa qadağa qoya bilmərik. Telefon varsa əlaqə olacaq. Amma kluba hələ ki rəsmi təklif daxil olmayıb. Əgər rəsmi təklif olarsa, bu barədə məlumat verərik deyə Əmrah Çəlikəl bildirib. Bu arada Neftçi komandası Braziliyalı futbolçunu transfer edirmi, buna da aydınlıq gətirməyə çalışmışıq. Dəyərli dostlar, deməli, bir müddət öncə Şimali Makedoniya mətbuatında Neftçi ilə bağlı xəbər yayılmışdı və xəbərdə deməli, Şkupi klubunun üzvü Kevinlə Neftçinin maraqlandığı bildirilirdi. Neftçi komandasından isə aldığımız məlumata görə Neftçi komandası hal-hazırda bu futbolçu ilə danışıqlar aparmır və Neftçinin maraq dairəsində deyil. Düzdür, Neftçiyə yüzlərlə, minlərlə futbolçular təqdim olunur, təklif olunur, amma hal-hazırda adını çəkilən futbolçu ilə Neftçinin hər hansı bir təması olmayıb deyə Neftçi komandasından bildirilir. Bu arada Neftçi komandasının Peşkar Futbol Klubunun bəyanatı var. Onu da sizin dərhal nəzərinizə çatdırım. Vacib bəyanatdır məncə. Son vaxtlar media futbolçularımızın başqa komandalara transfer olunacağı və ya icaraya veriləcəyi haqqında xəbərlər yayır. Neftçi Peşkar Futbol Klubu olaraq bəyan edirik ki, bu cür xəbərlər həqiqəti əks etdirmir. Buna görə də media nümayəndələrindən bu cür xəbərləri dərc etməzdən əvvəl klubun mətbuat xidməti ilə dəqiqləşdirməyi tələb edirik.
Əks halda bu xəbərlərin şairdən başqa heç bir əsası olmayacaq və sizin media orqanının nüfuzuna xələl gətirə bilər. Qış transfer dönəmində hər hansı futbolçumuz başqa komandaya transfer olunanda və ya icaraya veriləndə bu haqda rəsmi olaraq klubun mətbuat xidmətindən məlumat əldə edə bilərsiniz deyə Neftçi komandası bildirir. Bəli, xəbərlər rəsmi olmadıqca, rəsmiləşmədikcə onu rəsmən elan etmək doğru deyil. Bəli, şairlər çatdırmaq olar bu kimi şairlər var, amma xəbər təsdiqini tapmamış Neftçi filan futbolçunu transfer etdi və yaxud Neftçidən filan futbolçu ayrıldı demək ən azından kluba və media qurumunun özünə də bir hörmətsizlikdir məncə. Dəyərli dostlar, bugün Türkiyə Süper Liqasının oyunu keçirilməli idi, amma oyun təxirə salındı. Bunun səbəbi nədir? Bu barədə məlumat verin. Bildiyiniz kimi oyun Türkiyədə yox, məhz Səudi Ərəbistanda keçirilməli idi. Səudi Ərəbistan hökuməti isə klublara qadağa tətbiq etdiyinə görə görüş keçirilməli. Məsələ ondadır ki, komandalar oyundan əvvəl meydana Mustafa Kemal Atatürk'ün şəkli olan köynəklərlə çıxmağı planlaşdırırlar, lakin yerli hökumət buna qarşı olub. Klublar bu qadağanın olacağı halda meydana çıxmayacaqlarını bildiriblər. O oyun üçün stadiona çıxmayıblar, daha sonra isə klubların maçı keçirməyəcəyi bildirilib və oyun təxirə salınıb. Hər halda oyun Türkiyədə keçiriləcək yəqin ki, daha artıq orada ucu təxirə salındı, klublar artıq Türkiyəyə qayıdacaqlar yəqin ki, ya da hər hansı bir razılıq olarsa ola bilər, çünki növbəti günlərdə orada keçirilsin. Qeyd edək ki, oyun bugün saat 21:45-də baş tutmalı idi. Və son olaraq siz üçün üzücü bir xəbəri nəzərinizə çatdırım. Deməli, Sərxan Hacıyevdən məlumat var, AFFA-nın baş katibi. Deməli, təəssüf olsun ki, UEFA-dan hər iki liqa ilə bağlı müəyyən siqnallar almışıq. AFFA-nın baş katibi Sərxan Hacıyev 1-ci və 2-ci liqada danışılmış oyunların olması ilə bağlı yayılan məlumatlara münasibət bildirərkən deyib. Onun sözlərinə görə bu cür məsələlər aidiyyəti qurumlar tərəfindən ciddi nəzarətə götürülüb, güc strukturları ilə araşdırmalara başlamışıq. Sadəcə konfidensiallığa nəzərə alaraq komandaların adlarını və konkret hansı oyunların şübhəli olduğunu açıqlaya bilmirik. Hər xırda siqnal çox ciddi araşdırılır. Bu yolla əl atan insanlara müraciət odur ki, belə əməllərdən çəkinsinlər, çünki sonda günahı sübuta yetirilənlər cəzasız qalmayacaqlar. Onlar üçün ən yüngül sanksiya futboldan ömürlük uzaqlaşdırılma olacaq deyə Sərxan Hacıyev bildirib. Dəyərli dostlar, onu da sizin nəzərinizə çatdırım ki, biz də bir həftə təqribən 10 gün öncə artıq 4-5 klubun adını açıqlamışdıq ki, bu klubların oyunlarında bir şübhələr var. Çünki həmin oyunlara bu kimi işli kontrollarında böyük vəsaitlər qoyuluş edilib. Maraqlıdır ki, həmin böyük vəsaitlərin qoyuluş edildiyi yöndə oyunlar nəticələr alıb, ona görə də şübhələr yaranmağa başlayıb. Belə dəyərli dostlar, bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Düşünürəm ki, sizlər üçün də maraqlı oldu. Videonu bəyənin, şərhlər bölümündə mütləq fikirlərinizi yazın, kanala abunə deyilsiniz, abunə olub bildirişi açıq tutmağı unutmayın, dostlarınızla paylaşın, Azərbaycanın ən aktiv kanalını izləyirsiniz, növbəti videoda görüşmək ümidi ilə, hələlik.